Fevralın 1-i saat 22 radələrində Yevlax rayon ərazisində Kəlbəcər rayon sakini 1996-cı il təvəllüdlü İsmail Mikayılovun çoxsaylı qəlpə yarası nəticəsində ölməsi müəyyən edilib. Dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Aparılmış araşdırmalarla kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olan İsmail Mikayılovun 2-ci Qarabağ müharibəsi zamanı həmin əraziyə düşmüş kasetli bombanın partlaması nəticəsində aldığı xəsarətlərdən ölməsi ehtimal olunur. Gələn xəbərimiz oldu ki, o heyvana getmişdi. Tunanları saat 2 radələrinə heyvan gəlmişdi qapıya, özü gəlməmişdi. Biz de onun gezintisinə gelip 5-6 saatten sonra onu ölmüş vəziyyətdə tapdıq. Ailəli de 2 uşağı var. Bir oğlan, bir qız. Hazırda faktla bağlı Yevlax rayon prokurorluğunda araşdırma aparılır.